Nə istəyirəm hökumətdən ki, oğluma kömək eləsinlər. Oxtarsın, gəlsin ki, bizə biraz kömək eləsin. Mənim ailə vəziyyətim var, yoldaşı sürmədə. Uşaqlar da üniversitetdən burada yaşayırıq. O məktəbə gittilər birinci, ikinci, üçüncü sinifə qədər. Ailə vəziyyətim çətin olduğuna görə gedə bilmədilər məktəbə. Pensiyalım 120 var. Onunla dolanıram, biraz oradan buradan kömək edirlər, mənə bacım qarışım belə yardım edirlər, onunla dolanıram, çox çətinlədir. İcra hakimiyyətə müraciət eləmişik, deyiblər eləyəcək, amma hələ bir xəbər yoxdur. Belə klyonkaya çəkib bağlamışsınız, yaşayırsınız. Mümkünsə yoldaşımın işinə kömək edəsinlər. Qızları böyüyüb, yetkinlik vaxtı çatıb, ata bu da gəlsin. Gəlsin, qohum ağrəbə düzdür, eləyir, nə qədər yiyəcək. İndi orada əzab çəkir, bunlar burada əzab çəkir. Yətli, namuslu oğlan üçün bax. Elə vəziyyətdə deyib oturub türmədə. Yaxşı, bu nə eləsin? Nə vaxta kimi 10 manat alana versin, 10 manat var.